İmiş rayonunun Xəlifəli kəndində Ərəbistan və Qətər vətəndaşlarının avtomobil qəzası nəticəsində dünyasının dəyişməsi xəbəri ilə davam etdiririk buraxılışımızı. Deməli, Toyota markalı avtomobil körpünü keçərkən kanala aşıb, nəticədə sürücü və sərnişin suda boğularaq dünyasını dəyişiblər. Və son xəbərləri nəzərinizə çatdırmaq istəyirəm. Səudiyyə vətəndaşı Milşari Zahid Əl-Subeyt suda boğularaq dünyasını dəyişib. Avtomobildə olan digər sərnişin Əbdüləziz Əl-Kabiyə də yaralanıb və Kabiyə rayon xəstəxanasına yerləşdirilib. Hal-hazırda onun müalicəsi davam edir. Meyitlər isə məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin ictimai İmişli rayonunda müayinə olunduqdan sonra aidiyyatı üzrə təhvil verildiyi xəbərdə gəlib. Hazırda faktla bağlı araşdırmalar aparılır.